bu qarınlıqda pul çıxadıb bir manat atırsan. Deyir ki, olmasa loxlar, acqalar toxlar, təsəvvür eləyirsən. Yox, siz nə tərdidir? Hansı rəhmənsən? Bakı. Bakılısan? Bura bir 5 ehtiyat görün, Bakılısan. Ay ki, mənim maşının benzini yoxdur, mən buradan durum, neyinlə gedəcəm? Sən maşın olma var, maşın olmasa, maşın olmasa. Qağa, bu nədir ki, ay dostum? Bu azdır. Azdır da, bu atırsan, bu qalınlıqda pul çıxardır, bir manat atırsan. Ha? Bu qalınlıqda pul çıxardır sən cibinə, bir manat atırsan. Bu nədir, bu atırsan, əməlli pul atdı, ha, bura? Ha? Təbirin nələyə atırsan? Ha, qurbandır. Bir yana kömü ilə durum mən. Qalabında. Bir yana mən kömü ilə durum. Bu, gözlə bu deyilə. Yox, elə yerə atma da, böyürmək istəyirsən axı. Gözde, koymayan maşına bir deyin, gel buraya bir deyin. Burada? Yani maşına kimi kömeyle de bana. Bu gelip cermeli mi bile? İrem. Loflarda olmaz ha, dolanışık yok burada ne kanka? Ha, hava hoşuna bakın, yeni yer, olmaz olmaz. Değil. O bir məsəl var, deyir ki, olmasa loxlar, acqalar, toxlar, təsəvvür eləyirsən. En azından mən bu işim olmasa bu maşınca, yəni, ozdur. Allah xeyri versin, sağ Allah. Ol. Süper, sür, kef elə. Sağ ol, Allah kömən olsun. Mənə bax, sən belə özün harada işləyirsən? Baxdım belə saf adama oxşuyursan, mənə dedim sən, mən bir pulla paradan nə kömək eləyə bilərsən başqa? Elədiyimizi elədiyiz, nə eləyəsən? Ay, kim mahkum elədin, qalıb ortada. Qalıb ortada. A, biraz artıq elədi, ağa. Ha, çox edə çay alım, su alım. Çay alım, mən dilənçi oxşuyuram, çay nədir? Belə yaxşı oğlan oxşuyursan, nə dilənçi oxşuyursan? Bildimi, sən bir 50 manat, 100 manatdır bir şeyin eləyə bilərsən. Yox. Ha? Yox. Niyə ki, bir yaxdan belə şey eləyirdim, 1 manat, 2 manat verirdim. Qayda sala 1 manat da verirdim. Mənim xoşum gəlmədi o 1 manat çıxmaqdan. Ay, xoşum gəlmədi da az. Niyə? Niyə nə də azdır da, mənim maşınım heç benzinə deyil o. Allah xeyir ver, mənim maşınım benzinindən də sənə də. Sən mənə lağa qoysan ki, qaqaş, sən pul verməlisən mənə. Ora 1 manat atdın, biz 50 manat da at, get. Aha. Sən mənim 50 manatı bir qazanmışsan, biri verdim, hələ hava xoş. Bir vermədim, iki verdim, hava xoşun olsun. Ona 4 dənə çörək eləyir, al, ye. Nə edirəm, ay çörək, qaqaş, eşitsən mənə, o çörəyin yanında kebabı yoxdursa, mən onu yemirəm. Mənə bax, sən bir dənə söz deyim, get. Ay, dostum. Bir dənə söz deyim, get də. Ya, yaxşı eləyirəm, mən belə dolanla, qaqaş. Səsələ, bu saf adamlar olmasa, nə bilim, yaxşı ki, bunlar var da, yəni. Aha, var, var. Allah hamısının kömək olsun, sənlə bax, həm. Hamının kömək olsun. Sən amma saf adam zax deyirsən. Mən qırağdan baxdım, dözəmədim, gəldim. Sən kimsən ki? Mən gördüm ki, sən... Aşı, 50 manat, 50 manat izin eləyə bilər. Tarzı maşın sözləm, o da. Yəni, cəmatdan niyə kuruyorsun? Yəni, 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 ben işi oldum, olur. 50 manat, yəni. 50 manatın 50 tane dərdi var, 2 manat verdi. Gördüm ki, belə ürək təmiz oğlan oldu. Sən ürək təmiz oğlan elə verdi 2 manat, ha. Elə baxırlar. Bak. Nən olur? Nən olur? Nəsə deyirdiniz əlavə? Hə? Nəsə deyirdiniz əlavə? Sən telefonu yığışdır da. Yığışdırmışam əlavə. Telefonun mənə kamerası niyə tutursan ki? Tuturam. Gülməli nəsə deyirəm, bu tərəfə keçsən. Bu tərəfə keç bir dənə. Yox, bir dənə bu tərəfə keç, belə qəşək. Sən gülməli nəsə deyirəm sənə. Sən mənə gülürsən də burada. Yox, vəziyyətimə gülürsən də sən. Sən vəziyyətinə gülmürəm. Mən dedin ki, nəsə dedin telefonla. Sənə demirdim, o tərəfdəkinə getdim. İndi də sənə deyirəm, bura bir 2 manat at. Bu bir sən nəsin Allahım? Bu ehtiyacım olduğuna görə almıram, ha. Mən bu belə bir şey var. O atalar sözü var, eşitmisən? Deyir ki, olmasa loxlar, acqalar, toxlar.
Bilmirəm atalar sözü nə etsə eşitdim mən dedim. Yəni mən inandırım səni. Dilim ağzım qurudu qağa. O şeylə maşının qabaqçı deyən ya da su var onu qardaşa ver. Yox siz nə tərdidiniz? O maşın qabaqçı deyən yasından mənə bir qurdu. Mənim maşınımdır. Gör ordadır. Harda? Gör sidin yasına bax gör qapını açdı. Açıldı. Mən necə bilirəm? Sizin maşınınızdır. Mənimdir. Gör orada su var. Yadımdan çıxıb qoymuşam. Orada var. Yoxdur. Bağlandı gör. Gör bağlandı qardaşım sən. Ayağım ağrıyır, şey eləyəm. Get qaqa, yolundan qalma. Allah səhə kimi təmiz, ürəkli oğlanlar. Mənə bax, gör nə deyirəm. Şey, 5-6 manatda divizyon elə bilərsən, ha, bura. Niyə, qurbandır sənə? Allah köməyin olsun, yavaş. Yəni, mən var, ha. Benim maşınım, bundan bir 3-4 dənə var. Alan transferdan var, onu da verdim. O fişi nə qədər oldu? Ay, heç bir şey də, get. Lazımsa, onu da verin. Yox, ay, get, qaqaş, o da verin. Ver. Sağ ol, Allah köməyin olsun. Mənə bax, gözlə gör nə deyirəm. Gələsə, ürəyimdən gəldi, görəm ehtiyacım var, bir 30 qəpik verim, yol pul elə. Özüm bil. Bura bir 2 manat al. Buraya pul at da lan, bura bundan, pul. Elə üzünü tut, qaç. Yox, ay, yandırmayın, eynin. Qaqa, bu 2 manat pul at da bura. Yoxdur. Eşim budur da. Şey, 50 qəpiyin olmaz. Tökülür. Qayt yığda qaldı orada. Dayan qaqa, bu nədir? Çön belə. Əzarfa dedim. Bu yazıq dilənçilər zülüm çəkirmiş, dənə konkretsiz cəmatın əlinə. Bura pul atın, dənə pay atonunu. Nə olub da, ehtiyacım var bir yerim. Elə də onun bunun pulunda gözünüz olsun. Ancaq onun bunun pulunda gözünüz olsun. Qaqa, yandıran olmaz. 50 qəpik ver özüm alım dana bura. Yox, 50 qəpik ver də qaqa. 50 qəpik. Yandıran istəmir. Özüm almaq istəyəm, özümün olsun. Yaxşısan, mənə düşürsün. İnanırsan, bu gün heç nə işləməmişəm. Dil xoram. Mənə baxı. Səndən bir pay bura çıxı xahiş eləyə bilərəm. Eləyə bilərəm ya yox? O şey, arxa qapını aç maşınla. Orada mənim açıqımı ver, gözümə gün düşür. Nə olacaq ki? Pul at da nə bura? Bir mal. İşləyirəm də, bu nədir? İşləyir bu. Bu, der gel işlə. Bu işləyir qaqa. Bu nədir? Ay xanım, bu 20 qəpik də puldur, bu nədir? 20 qəpik at get. Belə şey olar. Cəfər, ay Cəfər. Cəfər zamanın 20 qəpiyin ver. Nə olub bibi, niyə elə baxsan? Sən al ver eləsən, mən də işləyirəm. Nana, niyə elə baxsan? Elə bir çörəyin qaldı məlinlə. Elə bir abi yetdiniz, aynı eləmişəm. Nə olub ki? Harçısı gəlir də. Nə eləyirəm? O harçıları çox görmüşəm, ədə də var. Nəyi? Nəyi? Sən müştəriləri qaçırdısınız. Çəkilin obyektin. Çəkilin də obyektin qabağından, pul atın bura biraz. Obyektin qabağından, qaqa pulun var sənin? Bura atmağa. Yoxdur, çəkil də nə bə. Obyektin qabağını kəs, tünlüyü eləməyin, ha qardaş. Tükanımın qabağında dayanmadan, ha. Yanımda niyə dayanırsan, ay qaqa? Elə biləcək, bir də gətdi, sağ pul verdi, ondan nə olur? Elə bil ki, sən mənim çörəyimə faz oldun. Gətirib verəcək, ha? Mən dilənçi döyləm. Mən dilənçi döyləm, ay qaqa. Prostaya ehtiyacım var, pul istəyirəm. Pul istəmək dilənçilik deyil ki. Birə bir 2 manat atan olsa,
Kanka senin obyektin qabağına gəlib durar, sən gələ hər dəfə. Həmişə burada dayanmışam. Nətər həmişə burada dayanmışam? Həmişə burada dayanmışsan sən? Burada dayanmışam. Sən obyektin qabağına çəkil, xahiş edirəm səndən. Artıq dərəcədə. Mənə danışma. Bura bir kim atar? Mənə danışma. Əllə danışmıram, bastonla danış. Qaqa, bir dənə xahiş edeyim səndən, bura. Gidək. Gəbər də söz deyirəm, gərək hamı eşidə. Pul istəmirəm, səndən mənə pul ehtiyacım yoxdur. O, ged o maşının arxa qapısından, mənə gözümə gün düşür. Askımı bir dənə ver, dura bilmirəm. Hə, de orada. Qapını aç, görəsən. Pula ehtiyacım yoxdur mənim, ay qaqaş. Mən bilmirəm səndən mənim kimi yetimsən. Telefonuma dəymə, ha, şey götür, askını. Görürəm burdan. Sağ ol qaqaş, Allah kömək olsun. Gözümə gün düşür ona görə. İşləyə bilmirəm. Qaqaş, ay dostum, bura gəl bir dəqiqə. Nəyi doğru atdığın? Bir maddə bura. Ora ziblatan bir maddə bura atır. Şansı yoxlayırsan. Nə? Başım budur da, deyir gedişinlə məşğul. Qaqa, bura bir maddə. Yoxundur. Mən ölüm cibinə pul qoydu, bəlkə bir qız sapatxod elədi, divizyen elədi. Get, get. Dedi, gedək çay içək, nə qarəssən? Qaqa, bir dəqiqə gözlə. Bir yaxına gəl, qana yaxına gəl. Pulun var, sən alırsan, yoxsa mən verim, oradan mənə bir su alıb gətirəsən. Yox, hə, təzəsini istəyirəm, su istəyirəm. Sok istəmirəm, su istəyirəm. Qaqa, sən bura gəl, ay dostum, bura gəl sən. Yox, sən yox, alıb gətirirsən suyu. Adi sual gətir. Sən bu pulu götür, mənim bu pula ehtiyacım yoxdur, qaqaş. Sən qabanda dilənsiz at yoxdur, götür bunu. A, beşli yatırsan at, atmırsan mən neynirəm bu pulu, götür bunu. Beşlikdir bu, pulunu götür. Bu. Gəl onun pulunu apar, qaytar ver. O, apar pulunu qaytar ver, çağır bura onda. Qaqa, bir dəqiq olar səni. Səni hardan tanıyıram mən? Səni. Necə? Hardan tanıyıram səni? Vur aqası, o şey var ya. Bilsən səni kim oxşadıram? Bilmirəm, bu John Sins var, nə var belə? John Sins deyil, nədir? Aktyordur. Onu oxşadırım. Hə, həqiqə onu oxşadım səni, John Sins-ə. Dayı, pul atmaq istəyirdin, götürmək istəyirdin. Ürəyən istəyir, gəl verim. Qaqa, cibində artıq bir mat varsa, at bura git. Aldın gətdin qaqa. Allah sənə ömür versin. Gör nə deyirəm. Gör bir dəqiqə şeylə qardaşım sən. Bunu bayaqdan üstündə görürlər. Heç kim pul vermir. Bunu tut, o maşını aç arxa qapını. Deyə bunu. Açdım qapını. Hə. Açıldı gör. Hə. Arxa qapını aç, qoy sidenin yanı üstünə. Palet eləmə, pul vermirlər sonra. Gör bağlandı. Bağlandı. Açkini görüb pul vermirlər. Gözümə gün düşürdü. Sağ ol. Nədir ki bu? Neynirəm ki onu? Gəl mən sənə ondan çox verim. 5 manat atdı. Bura niyə nə mənim qəpiyə? Aa, neynirəm bunu? Neynirəm bunu? Alı. 5 diyat get. 5 gətir elə 20 qəpiyə götür, qaç oradan bura. Gör indi sən xeyirxah adamsan da, gör. Ay qaqaş, çabuk. Sən hansı rayonlansan? Mən buralıyam. Hansı rayonlansan ki? Bakılı. Bakılısan? Bura bir 5 diyat görün, Bakılısan. Yox. Bakılı deyilsən, nə sən? Niyə? Bakılılar bura 5 diyat atardı. Düzündür, haralısan? Buralı. Buralı, har buralı? Bakılı. Buralı. Yox, Əhmədli. Əhmədli buradır da, buralı. Bura buradır da. Kasıb var. Ha, nətər kasıb sən? Buyur, taxan kasıb olur. Sən qırmızı, bu saat neçə manatlıqdır? Qaqaş, nə ayağıma vurdun ki? Ay qaqaş, bu ayağıma... Sən oğlundur, bay niyə vurur ayağıma, ay kişi? Bilmədi, bilmədi, desin bilmədi, bay səni də qoydu getdi. Bu səhər gələcəyin əsgəridir, dədəsin burada qoydu getdi. Arxıya baxmıra, bay hələ də gedir. Deməli, nə olsun, əsəbləşəndə belə ata elə bir şeydir ki var, ha? İstəyirsə, itin sözündə desə, sən ondan ötürü ölüməlisən. Qaqa, sən bura bir manat ata bilərsən. Niyə edir?
Sen niye yiyorsun? Ha? Yox, çox istirdim. Adama görə dəyişir də. Elə bil ki, birindən 1 manat, birindən 5 manat. Sağa baxanda səndən 4 manat istəyirəm. Amma mən də işdəyəm də, qaqa. Bu götürmür. Bankomat bunu qəbul eləmir, ha, qardaş. Açot yazıram mən. Çek, get mənim orada maşında bax, çek dəftəri var, götür. Elə bil ki, tipajə çek dəftərini götür, çekmir. Nədir çek dəftərini götür? Bizim sən çek dəftərin var. Gətir. Bu açotda bu götürmür də, 1 manat götürmür. 2. Bu çoxalt da, bu götür çoxalt da. Mən keçirdərəm. Bu götür çoxalt, çoxaltmırsan da, gəl mən sənə verim. Gəl. Yo, sağ ol. Adı mən sən. Ay, nətər dedim, mən bu ürək yumşaq adamların əlindən bezmişəm də. Yaxşı ki. Daş ürək axtarırsan. Yox, belə mən daş ürəyəm. Ürək yumşaq adamlardan istifadə edirəm mən, təsəvvür edirsən, hə? Sizdən istifadə edirəm. Bak, kim bura pul atır, ondan istifadə edirəm. Nəyindən istifadə edirsən? İstifadə edirəm də. Nəyindən, məsələn? Ürəksizliyindən belə bilsə nətər, fağır. Fağır. Nə edir? Ürəksizdir, ürək eləyib verirsən. Nətər ürək eləyir? Bilirsən, ürəksizdən də istifadə edirəm. Ürək olmasa da sən yaxşı bilə bilməz, hər kim isə. Ürəyin var option? Yox, çünki ürək olmayan insan olur. Çox ürəklisən, hə? Bəli, özümə görə. Cibindən nə qədər pul at, var at bura. Niyə, səbəbindir, nə var? Çox ürəklisən ona görə. Çox ürəkliyim, yetənim verirəm sənə. Çox ürəkli deyilsən. Niyə? Subut eləyəm də sən, çox rəhəm deyirəm. Qaqa, sən bu dəqiqə 1 manat vermirsən. 1 manat vermirsən. Hələ üstünə də mənim vaxtımı alırsan, ha kişi. Səninlə danışdığım vaxt ərzində bu cəmaat hamısı mənə baxır. Pul vermək istəyirsiniz, niyə baxırsınız? Verirlər, hə. Səbir elə, səninlə danışdığım bu vaxt ərzində hərə 1 manat atıb gedərdi bura. Başa düşdün? Sən məni işimdən elədin. Ha kişi, mənim maşının benzini yoxdur. Mən buradan durub nəyinlə gedəcəm? Maşın olmasa da qararsan mən. Mən həqiqi nə deyim, nə bilim ya. Hə, sənin maşını var, mən getmişim. Qaqa, götür, mən bunu götürmürəm, ay qardaş. Nə qaçdı, mən belə pulları götürmürəm. Nə, bəhkədən nə edirsən? Hə? Açı, mən belə pulları götürmürəm, gələ. Gəl, mənim maşının barda çoxun, bagajı qaldırsan, orada bir salafan pulu var. Sənin? Hə. Bir salafan pulu varsa, bu da edirsən. Get, bax, qaldır o bagajı. Dedim qaldır, otur özüm qaldır. Bax, mən qalxa bilmirəm də. Gələ bu 1 manat. Nə halal xoşun olsun, mən halal keçmir boğazımdan. A kişi, bu gədürməkliyim görürüm, keçməyəcəm. Halallığım verirsən, keçmir. Niyə keçmir? A, keçmir da. Su içdə üstündə. Halal alınmır, gələ. Su içəcək. Gələ, gələ. Üstünü düzəldim, qaytarımsa. Ha, yox, bura kredit zıddı işləmir ki, bankda zıddı deyir ki, su içdə qaytarırsa. Sən hansı rayonlansan? Mən Oğuzlu. Ya, Allah səni var eləsin. Sağ ol, gəlin bunu aparın. Bu mənə pul verib gedir. Pilləkəmdə oturan verə görsən, o qoruyur. Onu sən evin görsən, ağlın başından çıxar. Bizdə dilənçiyə qoymaq düzgün deyil. Mənim atam hazır idim. Ha, mən dilənçi deyiləm, mənim maşınım uzadım var, pulum uzadım var. Bir dəqiqə bağışlayın. Prosto, mən saf adamlardan istifadə edirəm. Mən nə edirəm, mən dilənib. Safdı, mən də istifadə edirəm. Gəlin, mən eləmsin. Ha, mən deyə, gətirin saf. Bənə. Nə oldu? Bu nə sürdü? Saf adamdır, mən istifadə edirəm də. Niyə utanıram ki? Mən sənə təqim oldu, sən öz üstünə bəs sən utanmırsan, mən o sözü deyirsən. Sən bir sözə əlinsən, özü əlini üçün. Mən qanadı qasar da. Mən sənə təqim oldu, dönərlə, olqan edirəm. Ki, sən, bəs sən qulaq as, qulaq as bir deyəkəm. Sən niyə məni təqqir eləməyə, əzməyə çalışırsan? Sən deyirsən, mən sağalım. Hə. Cəmatı qoyuram ki, axıma yürüyüm. İndi mənim, yaxşı, gəl belə eləyək. Mənim elədiyim hərəkətin adı nədir? Sən qulaq as, eşitsən məni. Sən istəmirəm, artıq fərqim. Bildim, sən mənim niyə səhvimi təkrarlayırsan ki? Sən deyirsən, o cəmatdan sual eləyək. Mən eləyirəm. Yaxşı eləyək. O sözmür, ya? Bir də pul atır ora, belə, ürək onun saflığından istifadə edir. Pulunu alırım. Gidişdir, İşləyirəm də. Nə işləyirsən? Biznes. Qaq, ora 5 manat pul ata bilərsən. Bu nə qarım, biznesdir bu. Bu maşına bax, buna bax, buna bax. Bununla almışam, açı. Bu biznesdir. Başa düşürsən, 5 manat verə bilərsən, benzin tökün. Benzin yoxdur, ona görə qalıb burada. Açığı. Mən gedirdim açığı evə. Gör, söhbət nətər oldu da, mən sana deyim. Mən evə gedirdim. Elə benzin qutardı, dedim paltarımı geyinim, 2 dəqiqə burada işləyim benzin pulunu geydim. Ki, gəl bir yerdə işləyəsən, sənin üçün bir dənə iş təşkil edeyim.
yaxşı. Vallahi bir dənə işdir, normal bir dənə işdir, cici qoş eləyim kas. Mənim obyektim var, ged orada şey, proraf işdə. Mən sənin obyektini göstərəm. Mən gör nə deyirəm, gəl mənim maşınımı sür, aylıq maaşla. Qaqa, bir də qula seni, sigetin olmaz. Olan odur. Pulun yoxdur üstündə. O da yoxdur. Pul verim sigeyt alsan çəkək. Hə? Həyş. Qaqa, o çayın birinə bu obyektə gətirə bilərsən. Gətirəm, onu gözləsən. Ha? Onsuz hələ plan düzəlməyib, gözləyəcəm. Qaqa, ay dostum, bir dəqiqə bura gəl. Nə var, nə var? Mən baxı, göz, belə keçdən, qaqa, söz danışıram. Nə olub ki, belə oldun deyin, indi sən mənlə yuxarı döyür, sana söz deyirəm, nə sən? Buradan gələn nə, bura tüpürürsən. Hara? Bir de bura, tüpürdün. Bir de olmaz, hörmətsizlikdir. Sən arxandan, qabağından, burada, sağında, sonunda o qədər adam oturuqdur. Sən o hörmətsizliyi elədin. Qəbul edirsən onu. Hörmətsizlik elədin? Tüpürmək cəmiyyət içində nədir? Nə olur ki? Cəmiyyət içində tüpürmək nədir? Qaqaş, mənim vaxtım yoxdur. Nəyə? Vaxtın yoxdur. Söhbət eləməyə, yoxsa nəsə öyrənməyə? Nəsə öyrənməyə? Özün üçün. Hə, görürüm. Qaqa. A, qaqa. Bir dəqiq olar səni. Sənlə idim, qaqa. Bir dəqiq. Öyləmi yorulmuşam. Vaxtını alamay, nə olacaq şey? Təsəvvür elə, bu cəmaata baxıram elə, bunlar elə bilir ki, ürəkləri yoxdur. Amma cəhd etsələr, biləcəklər ki, var da. Mən belə başa düşürəm ki, sənin ürəyin var, yəni. Qəlbi təmiz adama oxşuyursan. Nə istəyirəm? Dərhal deyin ki, nə istəyirsən? Nə istədiyimi sən mənə verə bilməyəsən, o heç. Ona görə də o sualı biz keçək. Eləmi? Keçəkmi? Sağ ol. Nə bilməyə qağa, çox belə sıxılıram, pul atdana bura biraz. Özüm pul atdayıram. Məni götür apar, məni götür apar, gəl. Perkura çıxmışam, fasiliyə çıxmışam, heç kim pul atmasın, sigeyi çəkirəm. Fasilədəyim. Gəlin sizə pul verin, məndən betərsiniz onsuz. Birinin ürəyi yoxdur, bura bir 10 köpüyü atar. Elə qağa deyəcəkdim məndə, sən məndən qabaq dedin, bir dəqiqə bula. Canım bir bala. Bax o qaqaşın yəsi yığılsırırdın. Hansın? Aa, deyir ki, get şeylə. Sən buna niyə padlo baxır ki, qardaş? Hədi, mən də bunu eləyirəm də. Sən pis baxırsan buna. Yox, söhbəti yox, əziyyət çəkirəm. Bəni? Əziyyət çəkirəm də, mən? Qaqa, əziyyət çəkirəm də. Prosu, sən yorulmuşam. Bir dənə oradan mən suyumu verə bilərsən. Oradan alacaq. Maşınla da. Qabaq şeyə bax, o tərəfdə, o birisi tərəfdə, şofer tərəf. Ay qaqa, mənimdir də ola. Bax, şofer tərəfə keç, qaqa. İndi gözlə, gözlə, at. Elə yorulam, inanırsan. Tabi işləmək məni təmiz yorulur. Çox yorulmuşam, inansan. Bağladın qapını, qaqa. Gedəcəyin yer varsa düşürdərəm, bura. 5-10 dəqiqə telin, benzinin bulunu cəldim, gedə. Valla, həqi deyirəm. Hara alsan, yəni? Mən yat planetdən gəlmişəm. Allah sənə köməyən olsun. Sağ ol, çox sağ ol. Həqiq gedəcəyim bir yer varsa aparım, sən zanasın. Bir papruz verdi ama. Bir dənədir. Yandıran da verdi. Sinavan da oldu. Hansı işim? Ha bu pul, ha bu saf insanları. Ay, ay kişi, ay pipi, bu nədir pazar qoymuşsunuz burada? Obyektin qabağını kəsirsən axı. Sən indi al ver elirsən. Xeyir verəsən o qadına. Allah qoysa nə deyək, pendirin yarısını yedin, qutardın, hələ fikirləşirsən, pul da verdin. Elə yesən mənim də canım sağ olar da, müf, yesən mənim də sağ olaram, canım da sağ olar. Sən satırsan, yoxsa sən alırsan, mən başa düşmədim. Al, mənim üçün də al.
Al aparacağım eve. Ha peynir ne oldu ay dayı? Alırsan Allah sen kimin? Ona bırakımı gelmedi diye şeyle dayı bırak. Ben durabilmirəm canım bir bala. Onu bir dənə deyə maşını qoy da maşının qabaq sidenin yanısına. Deyə bu maşına hə. Hə hə. Ay maşallah. Allah kömək olsun. Qoy qabaq sidenin yanısına qoy. Açıram, açım qapını. Hə, açdım, açdım. Allah kömək olsun. Pulun verdin yoxsa mənə verdirəsən? Mən haram şey yemirəm. Mən elə yeyirəm ki, onu qəşəng belə üstünə yağ da vuracam. Mən sənə halal eləyəm. Ha, gözəl insan. Mən sənə halal eləyəm. Allah səni var eləsin. Sən kimi insanların ömrü uzun olmalıdır. Allah kəmin. Həqiqətən. Gözəl insan. Gəl, bacım. Gəl, gözəl insan. Hər kəlməsi aycandır. Biri sənin bir dənə əvvə verərsən, götür. Bu çəkiliş idi hal-hazırda. Bu dilənsidir, spirtli deyil. Yox, spirtli deyil. Yox, spirtli. Sən kimi gözəl insana spirtli biz. Bak, kameramız da oradadır, bak. Bak ora. Çekilimi çektin. Ha çekilimi çektin. Sen bir de o... Hayır, bu dili, bazı dilenciler var, pulu ola ola dilenirler. Bak böyle maşınız adı var, özünü gördüm de. Gündürübü götür. Allah sağ olun. Sağ ol. Ne oldu be? Ora koy da, ora koy da. O danışını ölüp de koy orada. Ben halal eylemişim bu kişinin. Güzel insan. Allah sana bari. İzleyicilerimize ne sözüm var? İzleyicilerimize olur ki bolluk olsun, eminemanlık olsun. Birbirlerini vurmasınlar. Yok, vurmak yok. Söymesinler onları. Söymezler inşallah. Allah sizin canınızı sağ eylesin. Güzel insan. Ülkemizi azad eylesin. Amin. Amin. Üzürün sayı sen katıra değdimse, haklı halalıyla. Ne istiyorsun ki? Ben aldım da hamısını, sen de almak istiyorsun. Kıyılak almışım da burada. Bu kardeşin ödenişin. Kardeş sen gel ne kadar bu? Gel. Ne güzel kuruyor be. Aa, yok yok kardeşim biz sadece saf adam okşuyorsan ne bir 50 mahta diyeceğin ile. Sosyal safiydi. Sosyal safiydi. O kardeşin çim atın getir de zahmet olmasın. Ha, yok yok yok. Yok yok ne de şey. Koyun cebime ben ne ilerim. Koyun cebime bir yazıp geçersen. Sağ ol. Sağ ol. Sosyal safiydi. Ay yok, onun pulunu satmırıq. Təbii ki, pulunu da geri qayıdacaq. Yox, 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 nə də, ki, mən dilənçi oxşuram. Sun yatırım bura. Bura 1 manat ata bilərsən, pabrat. 1 manat atırlar, mən də qaytarırım. 5-lik olsa qaytarmaram, tövbə. Siqiyyətin olmaz ki. Ha? Bu da kim? Bu da mənim həmkarımdır. İndi Smeni buna təhvil verəcəm. Deməkdir, gəlir, sağ ol. Bu sosial safi kamerası. Kameramızda deyə oradadır. Deyə, yuxarıda. Ciddi deyirəm, qaqam inanmır, heç nəyə yoxdur. İnanmaq istəmirəm. Bu nədir, dilənsi maşın, zat. Maşında var, hər şey də var. Özü dilənir də, bu xasiyyətidir. Belə pis söz deyəcəm. Qaqa, inandın, hə? Ümür sayıdır, pis söz. Necə ki, pozul. Məşğuldur. Bu arada məşğuldur. İnanın ki, yəni dürüst. Həqiqətən. Maşını görəndə nə belə hiss elədin? Nə hiss elədin onu dedi. Ki kimi də yəni. Vallahi mən hiss eləmədim. Hiss hiss etdim oldu. Dilənçi dilənçi bizi zəng yox. Mən o izi gördüm də belə duruxsundur ki, bu nə danışır hala. Dilənçi bizi köşk olar, metrodan metroya getmədən dəm olmuşdur. Yox, mən bu maraqlı gəlir, bu yəqin reklamı maraqlı gedər. Bu sponsordur. Sponsor, onlar da verimlər ki, camiatın çəkiliş eləyəndə fayda edir. Heç nəyim, sağ olun, vaxtınızı aldı. Təşəkkür edirəm. Həqiqət, bu marifləndirici şeydir, çox gözəldir. Sağ ol.